19-cu əsrin sonu 20-ci əsrin əvvəllərində bilgə sakini Seydağa Məmmədovun şəxsi vəsaiti hesabına tikdirdiyi Seydağa hamamı indi bərbat vəziyyətdədir. Tikilinin bəzi hissələri uçub, ərazisi isə zibilliyə çevrilib. Qeyd edək ki, abidə dövlət tərəfindən qorunur. Bilgə kəndinin dar küçələrini gəzərkən sizi uçuq sökü, yaşı 100-dən çox hamam qarşılayır. Dağıdılmış kümbəzləri, uçmuş divarları, qapısı daşlarla bağlanmış tarixi tikili. Qeyd edək ki, kənd ərazisində 3 belə hamam var. Bura Bilgə kəndində yerləşən Seydağa hamamıdır. 19-cu əsrin sonu 20-ci əsrin əvvəllərində Seydağa Məmmədov tərəfindən öz şəxsi hesabına inşa edilib. Qeyd edim ki, abidə dövlət tərəfindən qorunur. Amma buradakı vəziyyət heç də ürək açan deyil. Hamamın bəzi hissələri uçulub, ərazi isə zibilliyə çevrilib. Göründüyü kimi hamamda ciddi təmir, bərpa və restorasiya işlərinə ehtiyac var. Ancaq nədənsə buna məhəl qoyan yoxdur. Qəsəbə sakinləri deyir ki, adiyyəti qurumlardan dəfələrlə gəlib baxış keçiriblər. Gəlib baxırlar, hər yandan gəlirlər. Nə olsa əmər eləmirlər, deyirlər çözəcəklər, düzəlmirlər. İstifadə versələr kənd cəmaatı üçün yaxşıdır. Təmizliyinə görə görürsünüz də otomat bası baxan yoxdur. Gedib zibiri tökürlər, ilk gündə təzəliklə məsələn təmizləmişlər içərini. Tulantılara gəlincə öyrəndik ki, kənd ərazisində cəmi 3 yerdə zibil konteynerlər var. Onlar da uzaq olduğundan bu tarixi abidənin ətrafı mütəmadi olaraq zibil poligonuna çevrilir. Sakinlər deyir ki, əsasən də axşam gətirib atırlar. Çünki sən demə məhəllədə işıq dirəkləri də yoxdur. Məsələyə aydınlıq gətirmək üçün yollandıq Bilgə kəsəbəsi İnzibatı Ərazi Dairəsi üzrə nümayəndəliyə. Qapıda qurum rəsmisi Vüqar Əsədovla qarşılaşdıq. Çəklişə icazə vermək istəməsə də bildirdi ki, sözü gedən ərazi üzrə məsuliyyət Sabunçu rayon icra hakimiyyətindədir. Onlarla əlaqə saxladıq. Ora mütəmadi olaraq Kommunal Təsərrüfat Birliyinin əməkdaşları tərəfindən təmizlənir. Sadəcə ora konteynerlər niyə qoyulmayıb, onu da bildirim ki, ora bizim texnikamız daxil ola bilmədiyi üçün konteynerlər ora qoyulmayıb. O ki, qaldı orada küçə işıqları ilə bağlı mərhələli şəkildə bir daha qeyd edirəm, təmin olunacaqdır. O ki, qaldı tarixi abidənin restorasiyasına, mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidmətindən bildirdilər ki, hamam yerli əhəmiyyətli tarixi memarlıq abidəsi kimi dövlət qeydiyyatındadır. Tarixi hamam uzun illər qəsəbə sakinlərinin istifadəsində olub, bərpa və konservasiya edilərək istifadə olunması nəzərdə tutulub. Nə deyək, biraz da gözləyək. Yəqin ki, adiyyatı qurumlar tarixi abidə tam dağılmamış vəzifələrini icra edərlər. Maya Sabirqızı, İlqar Abdullayev, İTV Xəbər.